Kolombiya televiziyasının nüfuzlu Cruella Staffa programı dünyada fəaliyyət göstərən erməni diaspor təşkilatlarının cinayətkar əməlləri barədə geniş sujet hazırlayıb. Sujetdə erməni diaspor təşkilatları tərəfindən Ermənistana kömək adı altında yığılan və mənimsənilən küllü miqdarda vəsaitlərdən söhbət gedir. Bütün dünya bilməlidir ki, 73 ölkədə yaşayan milyonlarla miqrant fırıldaqçılığa məruz qalır. Onları aldadaraq pul toplanılır. Mühacirətdə yaşamaq çətin, vəziyyətlidir. Öz vətənindən kənarda yenidən həyat qurmaq asan deyil. Maddi cəhətdən özünü təmin eləmək və ailənə vəsait göndərmək üçün olduqca çox işləmək lazım olur. Doğma vətənindən gələn istənilən həmrəlik tələbi isə hər zaman çox vacib və təcili olur. İnsanlar da bu tələbə ürəkdən, xoş niyyətləri ilə qoşulurlar. Dünyada 8 milyona yaxın insandan öz xalqı ilə həmrəlik adı altında pul istənilərək, onların bu xoş niyyətindən və səmimi duyğularından istifadə edilir. O dərəcədə insafsız olmaq lazımdır ki, toplanan pulları silahlanmaya xərcləyib, elə həmin xalqı gərəksiz bir müharibədə savaşmağa göndərəsin. Mən həqiqət və antikorrupsiya tərəfdarıyam. Bu səbəbdən erməni diasporunun 73 ölkədə yaşayan erməniləri aldadaraq, yalnız ötən ilin qış ayları ərzində 170 milyon dollar vəsait topladığını bütün dünyaya bildirməyi özümə borc bilirəm. Eyni proses bu ildə davam etdirilir və yalnız yalana sökənir. Uzun illər Ermənistanda həyat səviyyəsinin pisləşməsi səbəbindən bir çoxları normal yaşayış əldə etmək arzusu ilə mühacirətə getməli olublar. Artıq dünyanın müxtəlif yerlərində 8 milyona yaxın erməni mühacir yaşayır və onlar Ermənistanda qalan və yardıma ehtiyacı olan ailə üzvlərinə toplam 3 milyon insana görə daimi yardım edirlər. Ermənistan isə bu müddət ərzində Azərbaycanın torpaqlarının 20%-ni işğal edərək, burada qondarma, dünyanın heç bir ölkəsi tərəfindən tanınmayan Arsax Respublikası yaratmışdı. Azərbaycana qarşı təxribatlar o dərəcədə artmışdı ki, ötən ilin sentyabr ayının sonlarında özünü müdafiə etmək və döyüşmək məcburiyyətində qalan azərbaycanlılar erməni əskərləri və muzlu döyüşçülərinə qalib gələrək vaxtı ilə ermənilərin işğal etdiyi və orada qondarma rejim yaratdıqları Qarabağ və 7 ətraf rayonu azad etməyə nail olurlar. Ermənistan tərəfindən Azərbaycana qarşı başladılmış bu müharibə 2020-ci ilin 27 sentyabrından 10 noyabr toplam 44 gün davam etmiş, Ermənistanın məğlubiyyəti və kapitulyasiyası ilə nəticələnmişdi. Bu qanlı müharibə ərzində Ermənistan hökuməti erməni diaspor təşkilatlarının dırnaqarası liderləri ilə əlbir olub, biz sərhədlərimizik, hər şey Arsax üçün devizə altında böyük bir beynəlxalq kampaniya təşkil etmiş. Dünyanın müxtəlif ölkələrində məskunlaşmış 8 milyon erməninin hissləri ilə oynayaraq onlardan pul tələb etmiş. Nəticədə 73 ölkədə toplam 170 milyon dollar vəsait toplamışlar. Öz xalqı ilə həmrəlik nümayiş etdirən bu ermənilərdən vətənlərinə gülə ərzaq, istilik sistemləri, dərman vasitələri, yorğan döşək almaq adı altında küllü miqdarda pul toplayıblar. Amma məlumdur ki, toplanmış bu vəsait Ermənistan Silahlı Qüvvələrinin təchizatını artırmaq və Azərbaycandan uğurlanmış ərazilərə qanunsuz olaraq gətirilən muzlu döyüşçülər və terrorçuların maliyyələşdirilməsinə sərf olunur. 110 milyon dollar. Bu vəsait müharibədən irəli gələn məqsədlər üçün, yəni başqa sözlə desək, silah alınması məqsədi ilə Ermənistanın dövlət büdcəsinə köçürülür. Ermənistanın baş naziri Nikol Paşinyan 2020-ci il üzrə dövlət büdcəsinin icra edilməsi haqda hesabata dair parlamentdəki çıxışı zamanı erməni diaspor təşkilatlarına aid fondlar vasitəsilə toplanmış vəsaitin dövlət büdcəsinə köçürüldüyünü təsdiq edərək, bu vəsaitin toplam 230 milyon dollara bərabər olan ümumi xərclərin yarısını təşkil etdiyini bununla da Ermənistan hökumətinin Azərbaycana qarşı aparmağı müharibəni həmvətənlərinə humanitar yardım olaraq erməni mühacirlərinin iyanə etdiyi 170 milyon dolların 110 milyonundan istifadə etməklə maliyyələşdirildiyini etiraf etmişdi.
Geridə qalan 60 milyon dollar vəsaitin taleyi məlum deyil. Bəlkə müharibədən əziyyət çəkmiş insanlara sərf olunub. Əgər elədirsə, onda nə qədəri bu işə sərf olunub? Hamısı? Tamamilə mümkündür ki, bu vəsaitin bir neçə milyonu məmurların cibinə getmiş olsun. Ermənistan vətəndaşlarının bu diaspor dırnaq arası liderlərinə nəzarəti gücləndirmələri üçün yetərincə səbəbləri var. Belə ki, güya humanitar yardım məqsədilə toplanan bu vəsaitlərin qeyri-şəffaf və qanunsuz şəkildə idarə edilməsinə dair çoxsaylı faktlar var. Müharibə bitib, amma erməni liderləri pul yığmaqda, milyonlarla dollar vəsait toplamaqda davam edirlər. Amerika Birləşmiş Ştatları və Fransada bu yaxınlarda təşkil etdikləri iki telemarafonda 30 milyon dollar əlavə vəsait toplayıblar. Ermənilər şiddətlənməli, narazılıq bildirməli, şəffaflıq, izahat və nəzarət tələb eləməlidirlər. Bu insafsız diaspor təşkilatları tərəfindən öz xalqının qeydinə qalmaqdansa öldürmək naminə silahlandırmağa üstünlük verən bu Ermənistan hökuməti tərəfindən azadılmaqda davam edəcəksiniz. Bu ədalətsizlikdir.